Vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Biz İrmədar verilişini Star Petrolun baş sponsorluğu və Lada Avtomobil Ehtiyacları mağazasının təşkilatı dəstəyi ilə izləyirsiniz. Texnika və texnologiya günümüzün ayrılmaz hissəsidir. İndi avtomobillərsiz yaşamaq sadəcə mümkün deyil. O bizim ən etibarlı silahdaşımızdır. Bəs biz onu necə qulluq edirik? Bu qulluq harada həyata keçirilir? Peşəkar avtomobil təmirçiləri işinin kamil ustaları haradadır? Əlbəttə ki, siz onları biz İrmədar verilişindən tanıyacaqsınız. Bu mükəmməl sənət adamları ilə gəlin ətraflı tanış olaq. Fərmanov Rəhat Salmanoğlu, Qəbələ rayon Laca kənd sakin. Motor yığırıq, Ford tranzitləri. İşimiz bu arada olur, motor da dağılır, bizdə biraz yanacaq biraz problemdir. Ona görə də maşınlar tez-tez narahat olurlar. Ən çox rastlanan problemdir? Ən çox yanacaq problemdir. Başqa iş. Keçəydi bu. Allah şükür, narazı yermi. Müştəridən də razı yermi. Valla sürücülərə məsləhət görərəm ki, yavaş sürsün. Motor da almamaq istəyirsən. Yəni bizim yanacaqla bu motorların düz gəlmir. Euro 4, Euro 5, bizdə də Euro 4 yanacaq yoxdur. Bu da sürətlə nizamlamada düzgün gəlmir, motor da alır. Bu heç bu profilaktikasını dəyişirəm, başqa heç bir problem yox. Problem motorda idi, şatın qırılmışdı, onu dəyişmiş. Bugün bəhs edəcəyimiz avtomobil modeli isə Ford markasının məşhur və qədim modellərindən biri olan Ford Mustang'dır. Ford Motor şirkəti ABŞ-ın ən böyük avtomobil şirkətlərindən biridir. Ford Mustang isə ilk dəfə 1964-cü il 17 aprel tarixində təqdim olunmuşdur və 20 mindən çox sifariş almışdır. Bu model Ford şirkət tərəfindən istehsalı davam edən ən qədim 3-cü məhsul olaraq bugünkü 5-ci nəslə gəlib çatana qədər bir çox dəyişikliklərə məruz qalmışdır. Mustang avtomobilləri illərlə modellər dəyişdikcə daha ağır, daha böyük olmağa başlamışdı. Ancaq 1971-1973 modellərindən sonra Ford 1974 konsept modeli ilə maşının orijinal ölçülərini özünə qaytardı. Bəzi pony maşınların istehsalı bərpa olunsa da, Mustang öz sinifində 5-10 illik ərzində fasiləsiz olaraq istehsal olunan yeganə maşındır. Hörmətli izləyicilər, artıq hər gün efirimizdə sahibindən satılan avtomobillər haqqında məlumat əldə etmiş olacaqsınız. Ford Fusion 2016-cı il buraxılışdır. Yürüyüş 76 min kilometr, mühərrik 2000 kub metrdir. Qiyməti 26 min manatdır. Ekranda gördüyünüz nömrələ əlaqə saxlaya bilərsiniz. Kia Optima buraxılışı da 2016-cı il. Yürüyüş 53 min kilometr, mühərrik 1.6 turbodur. Qiyməti 25.500 manat. Əlavə məlumat üçün ekranda gördüyünüz nömrələ əlaqə saxlaya bilərsiniz. İndi isə sıra radarımıza düşərək bizdən hədiyyə kuponu əldə edən avtomobil tanımaqdadır. Bugün radarımıza düşən avtomobil 90 RZ912 nömrə nişanlı Audi A4 markalı avtomobil oldu. Sabah gün ərzində ofisimizə yaxınlaşaraq hədiyyə kuponunu əldə edə bilərsiniz. Star Petrol, keyfiyyətli avtomobil yanacağının tək ünvanı. Yolunuzu buradan salsanız sizi yalnız uğur gözləyir. Şirkətin Qəbələ şəhərində, o cümlədən rayonun Hacı Ağlılı və Nuhurquşlar kəndlərində fəaliyyət göstərən filiallarında arzu edən sürücülərə bonus kartı təqdim olunur. Sürücülər həmin kartı əldə etdikdə avtomobilin yanacaq çəninə doldurulan yanacağa ödənilən vəsaitin 1,2% onlara geri qaytarılır. Star Petrol zamanın parlaq ulduzudur. Enerjini onlar alan avtomobilin gücü heç vaxt tükənmir. Çünki Star Petrol onun at qüvvəsinə yenidən təkan verir. Yanacağı buradan alın, keyfiyyətindən razı qalın. Bizim radardan bugünlük bu qədər əziz tamaşaçılar. Hər gün bizim radarı izləməyi unutmayın.